Salam YouTube. Qrafon onlayndır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Getdik. Qulağınız civə sözünü eşitdikdə ağlınıza gələn ilk nə olur? Mən deyim. Hər birimizə hələ orta məktəbdən öyrədilən bir söz, təhlükəli maddə. Bəli, civənin təhlükəli, ondan yaranmış qazlarının isə hətta insan ölümünə səbəb olmasını da bizə aşılayır. Təhlükə, zəhər. Ancaq bu fikirlər sizin beyninizə gəlir. Bəs nəyə görə? Civədən belə qorxmağa bizə deyirlər. Nəyə görə hətta civəyə toxunmağın ölümcül olmasını bizim beynimizə yazıblar? Bizim əcdadlarımız bu metalla yaxından tanış idilər. Əsrlər boyu bu metal alkimiya və tibbdə istifadə edilir. Bu metala görə dövlətlər, şəhərlər zəbt olunur, müharibələr olur. Misal üçün, bəzi mənbələrə görə Çingiz xan o dövrdə civə istehsalı qurulmuş Fərqana əyalətini civəyə görə zəbt etmişdi. Qədim Roma yazıçısı Pliniyanın məlumatlarına görə Roma o uzaq dövrlərdə İspaniyadan 4,5 ton civə alıb. Əsrlər boyu civə fəlsəfə daşı ilə eyni tutulurdu. Mənə civə dənizi verin, mən onu qızla çevirim. Bu sözlər hansısa o dövrün şarlatan alkimiyaçısına yox, dünyanın cazibəsini sübut edən Isaac Newtona aiddir. Bu alim, fizik öz düşüncəli həyatının 30 ilini alkimiya və əsasən də civənin öyrənilməsinə sərf edib. Bu sahədə apardığı təcrübələrin nəticələrini kodlaşdıraraq yazılarda saxlayıb. Bütün bu dediklərim əcdadlarımızın civəyə çox dəyər verməsindən xəbər verir. 20-ci əsrin ikinci yarısında dünyada civədən bir çox sahələrdə tonlarla praktiki istifadə olunurdu, o cümlədən tibbdə. Amma bu müəyyən dövrə kimi davam edir. İndi isə insanların civə buxarından necə zəhərləndiyindən bütün internet bağırır. Okey, əgər civə bu qədər zəhərli bir metaldırsa, nəyə görə əsrlər boyu bunu məşhur alimlər, filosoflar, kimyagərlər hiss etməyib? İndiki dövrdə 20 civə mineralı məlumdur, amma əsas civə mineralı isə kinavardır. Civə distil etmə yolu ilə əldə edilir. Daha kobud civənin alınması yolları da məlumdur. Qırmızı mineralı maksimum sobada qızdırılması zamanı mineralın çatlaması baş verir və bu çatlardan isə civənin axmağı başlayır. Deyəsən bizim əcdadlarımız civənin bu yolla alınmasından istifadə edə bilər. Kinavar təmiz civə kimi özü-özlüyündə tam təhlükəsiz dağ mineralıdır. Civənin başqa maddələrlə qarışığı zərərli ola bilər. Məsələn, metil civə ən təhlükəli neyrotoksindir. Başqa təhlükəli civə birləşmələri də mövcuddur. Məsələn, civənin arsen, yəni mışyaqla qarışığı. Təmiz civənin təhlükəsizliyi şübhə doğurmur. Təmiz civə müəssisələrində çalışanlar xüsusi geyimlərdən belə istifadə etmir. Baxın, bu insan civəyə ağzı ilə toxunur və ona heç nə olmur. Bu isə əlini maye metala salır və heç düşünmür ki, ona nə isə ola bilər. Əgər civə belə təhlükəsizdirsə, nəyə görə təhlükəli civə mifini bizdə yaradıblar? Gəlin, araşdıraq. Civənin unikal xüsusiyyətləri nəinki qədim dövrlərdə maraqlı olub. 20-ci əsrin 80-cı illərində civənin bir çox unikal xüsusiyyətlərini radiosevərlər də təbliğ edib. Onlar civə antenlərinin özəl xarakterlərindən söz açırdı. 1989-cu ildə isə SSR-də çap olunan radio jurnalında bu barədə məqalə yazılıb. Yaxın zamanlarda bir radiosevər bu təcrübəni civə antenini testdən keçirərək bu antenin unikal olaraq işlənməsi nəticəsinə gəlib. Burada balaca bir reklam. Qrafon abunəçilərinə Redmi Note 9 Pro smartfonunu və AirDots qulaqcıqlarını hədiyyə edir. Qrafon YouTube kanalına və Instagram səhifəsinə abunə olursunuz, kanalımızda giveaway videosu altında öz Instagram adınızı qeyd etməklə bir komment yazırsınız və iştirakçı olursunuz. Giveaway videosu altında 15.000 komment yorum olduqdan sonra qaliblər randomizer vasitəsilə təyin ediləcək. İştirak edin, qazanın. Giveaway videosunu paylaşın ki, 15.000 kommenti tez yığa biləsiniz. Sizə uğurlar. Davam edirik. Qırmızı civə daha unikaldır. Bu maddə haqqında qədim əsrlərdən çox yazıblar. Bu metalı qırmızı şir və ya fəlsəfə civəsi adlandırırlar. Fəlsəfə daşının bütün xüsusiyyətlərini qırmızı civəyə aid ediblər. Fərziyyələrə görə 20-ci əsrin 60-cı illərində qırmızı civə gizli laboratoriyalarda sintez edilərək xaricə 1 kilosu yarım milyon dollara satılınmır. Amma rəsmləri isə bunun yalan olmasını qırmızı civə metalının olmaması ilə əsaslandırırlar. Amma gəlin indi adi, gümüşü rəngdə olan civənin antigravitasiya xüsusiyyətlərindən danışaq. Məlumdur ki, civə maqnetin təsiri nəticəsində güclü fırlanma anına malikdir. Civəyə maqnit toxunduğu an fırlanma anı baş verir və getdikcə daha sürətlənməyə başlayır. İndi belə təcrübələrin nəticəsini tapmaq o qədər də asan deyil. Kimlərsə mühərrikdə civənin istifadəsi effektivliyini anlayıb və həmin an təcrübələrin məxfi möhür altına salıb. Amma biz nəsə tapa bilmişik. Keçən əsrin 90-cı illərində civə mühərrikinin unikal xüsusiyyətlərini
fizik Spartak Mixayloviç Polikov araşdırıb. Onun dövrü ətalət motoru qapalı məkanda civənin spiralvari hərəkəti nəticəsində qaldırıcı qüvvə yaradır. O bir neçə kiloqramlıq qaldırıcı qüvvə yarada bilib. Onun laborator nəticələri video yazı olaraq qeydə alınır. Civənin antigravitasiya xüsusiyyətlərini alimlər hələ qədim dövrlərdən maraqlandırmağa başlayır. 1875-ci ildə Hindistanın bir məbədində Vimanika Shastra adlı qədim yazılı traktat tapılıb. Bu traktat bizim eradan əvvəl 4-cü əsrdə daha qədim yazılar əsasında müdrik Bhararvaj tərəfindən yazılıb. Bu traktata görə qədim insanlar belə uçan cihazlar üçün yanacaq olaraq civədən istifadə edə bilər. Bu tapıntı Almanların 20-ci əsrin 40-cı illərində texniki proqresinə ciddi təsir göstərib. Hitler Almaniyasının alimləri traktatda adı çəkilən Viman uçan aparatlarının sxemlərinin mükəmməl olmasını deyirdi. Praqmatik insanlar bunların adi insanların kəşfi olmadığını deyirdilər. Alman alimlərinin hansı mənbə məlumatlarından istifadə etdiklərini demək çətindir. Amma bizə qədər gəlib çatmış tarixi yazılarda da bu uçan cihazların mühərriklərində civədən istifadə olunması haqqında məlumatlar var. Tarixdə isə iki qeydə alınmış civə mühərrikli uçan cihaz faktları var. Birinci, 1751-ci ildə İtalyan keşişinin yaratdığı uçan cihazda havaya qalxıb, Lamanşı keçərək Londona qədər çata bilmişdi. Bu quşa bənzər cihaz saatda 7 mil qət edə bilib. İtaliyada bu hadisəni təsdiqləyən Londondan alınmış məktub qorunub saxlanmaqdadır. Və Fransa Lyonunda 3 akademikin təsdiqi ilə bu cihazın tədqiqi haqqında məlumatlar var. İkinci təsdiqlənmiş hadisə isə 1895-ci ildə Bombeyin bir çimərliyində qeydə alınıb. Bu tarixdə pilotsuz uçan cihaz təcrübədən keçirilib. Bombeyin İncəsənət Məktəbinin müəllimi Dr. Dalpada bu cihazı yaratmışdı. Qədim vimanlar əsasında Dalpada öz cihazını yarada bilib. Civə mühərrikli cihaz 450 metr hündürlüyə qalxıb, havada bir neçə dəqiqə qaldıqdan sonra elə həmin yerə də enə bilib. Tək adi şəhər sakinləri yox, həm də dövlət xadimləri bu hadisənin şahidi olub. Bu təsdiqlənmiş hadisələr görünür Alman alimləri üçün özlərinin civə mühərriki əsaslı uçan cihazlarının hazırlanması üçün bəs edib. Bəzi məlumatlara görə Almanlar özlərinin civə mühərriki əsasında antigravitasiya cihazlarını yarada bilib. Faşizmin süqutundan sonra Alman elmi bazası anti-Hitler koalisiyası arasında bölüşdürülüb. Bu baza əsasında bir çox dövlətlər öz elmi bazalarını inkişaf etdirə bilib. Bu sahədə inkişaf böyük addımlarla getsə də, birdən-birə bu sahədə olan tədqiqatlar dayandırılıb. Müasir dövrdə civə mühərriki əsasında olan yüksək texnoloji cihazlar görə bilmirik. Əlbəttə ki, yanacaqsız civə əsaslı enerji generatorlarından isə söhbət gedə bilməz. Civə özü və onun üzərində aparılan hər hansı tədqiqatlar məxfi möhür altında saxlanılır. Bəs nəyə görə belə uğurlu tədqiqatların nəticələri kütləvi istehsalata gətirilməyib? Bu sualın cavabını demək olar ki, hamı bilir. Bu baş vermiş olsaydı, heç kim karbohidrogen enerjisindən istifadə etməz və bu da dünya neft maqnatlarının gizli elitanın süqutuna gətirib çıxarardı. Buna isə dünyanın hegemon elitası izin verə bilməzdi. Axı bu artıq işıq pulunun, qaz pulunun ödənməməsi üçün bir əsas olardı. Mənim yuxarıda dediklərim olmasaydı, dünyanı necə idarə etmək olardı? Zənnimcə daha yeni bir maraqlı məlumatlar əldə etdiniz. Əgər elədirsə, kanalımıza abunə olun ki, daha maraqlı məlumatları qaçırmayasınız. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. YouTube-da olduğumuz üçün sizinlə sağollaşıram.